Asan xidmət işçilərinin peşə bayramı günü münasibəti ilə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin kollektivi Fəxri Xiyabanda Ümumimilli Lider Heydər Əliyevin məzarına ziyarət edib. Agentliyindən verilən məlumata görə Ulu Öndər Heydər Əliyevin xatirəsi ehtiramla yad edilib. Məzarı önünə əklik qoyulub. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb. Məzarı üzərinə tər güllər düzülüb. Sonra Şəhidlər Xiyabanında ölkəmizin azadlığı və suverenliyi uğrunda canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsi ehtiramla yad edilib. Əbədi məşəl abidəsinin önünə əklik qoyulub. Dövlət agentliyində keçirilən tədbirlərdə agentliyin sədri Ülvi Mehdiyev çıxış edərək əməkdaşları Peşə Bayramı günü münasibəti ilə təbrik edib. Sonda xidməti fəaliyyətində fərqlənən əməkdaşlara təşəkkürnamələr təqdim olunub. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə dekabrın 29-u Azərbaycan Respublikasında asan xidmət işçilərinin peşə bayramı günü kimi qeyd edilir.